Yollarda avtomobilin ön şüşəsinə kompakt disklər vuran sürücülərə rast gəlinir. Onların fərqli görüntü yaratmaq üçün bunu etdiyi düşünülsə də, Rusiyalı avtomobil mütəxəssisi əslində niyyətlərinin fərqli olduğunu bildirib. Onun sözlərinə görə mümkünsüz olsa da, avtomobil həvəskarları bu yolla maşınlarını dövlət yol polis müfəttişlərinin əl radarları üçün görünməz edə biləcəklərini düşünürlər. O, həmçinin ön şüşəyə qoyulan disklərin faydaları olduğunu da deyib. Belə ki, kompakt disklər radardan müdafiə edə bilməsə də, günəş şüalarından qoruyur. Bəs doğrudan da kompakt disklər vasitəsilə radardan gizlənmək və günəş şüalarından qorunmaq mümkündürmü? Radar avtomobilin sürətini ölçür, nömrəsini təyin edir və bu səbəbdən də həmin disklər radardan qoruya bilməz. Bu mümkün deyil. Sadəcə ola bilər ki, sürücü o diskləri ön şüşəyə yığmaqla günəş şüalarından qorunmaq istəyib. Baş Dövlət Yol Polisi İdarəsindən də bildirdilər ki, xüsusi texniki vasitə dövlət qeydiyyat nişanının aşkarlanmasında heç bir çətinlik yaratmır.